noyabr tarixli bəyanatın daha bir şərti yerinə yetirildi. Ağdam işğaldan azad edildi və Azərbaycan xalqı şəhərə axışdı və bugün bütün Azərbaycan vətəndaşları bu qələbəni qeyd edir. ...27 ildir həsrətlə gözlədiyimiz Ağdama qovuşduq. Bugün havanın çox soyuq olmasına baxmayaraq yenə də insanlar küçələrə axın edirdi. Qələbə sevinci hər kəsin ürəyinə istilik gətirmişdi. Qələbə xəbərini eşidən kimi vətəndaşların üst tutduğu ilk yer... ...qürur yerimiz olan Şəhidlər Xiyabanı oldu. Bütün Azərbaycanı təbrik edirəm, bütün ordumuzu təbrik edirəm, Ali Başkomandanımıza çox sağ olun deyirəm. Allah ondan razı olsun. Qurban olum Qarabağın hər bir yerinə. Vətəni deyil sevməyən insan olmaz, olsa da o kəsdə vicdan olmaz. Hamı canımız qurbanı vətənə. Şükür olsun Allaha, torpaqlarımızın azadlığı uğrunda canından keçən şəhidlərimizin hamısının qarşısında baş əyirəm. Əskərlərə Allah qorusun, yaralılara Allah şəfa versin. Neçə illərdir ki, itirdiyimiz torpaqlarımızı bərpa eləmişik, çox sevinirik. Qələbə bütün Azərbaycan xalqının qələbəsidir. Bu cür birliklə də Qarabağa yollanacağıq. O gün getdikcə daha da yaxınlaşır.